Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhəri Ağappaq Yaşayış Kompleksinin düz qarşısında əsas Heydər Əliyev prospektindən cəmi 40-50 metr məsafədə kürsülü, 3 otaqlı, kubcalı belə gözəl bir həyət evi çəkib təqdim edirik. Mənzilin hal-hazırda qonaq otağındayam. Mənzilin qonaq otağını görürsünüz. Belə bir qonaq otağı var. Qoşa daşlar tikilib. Mənzilin çöl ətrafı çox səliqəli formada işlənib. Geniş qonaq otağı var. Deməli, buradan keçək mənzilin bir yataq otağı görürsünüz. İsmət kombi, kombi radiatorları falan buradadır. Pəncərələr qarşıda açıqdır, qapalı deyil. Qiymət çox əla bir qiymətdir. 70 min manat. Yola çox yaxın bir məsafədə. Kürsülü, kubcalı, qoşa daşlar tikilib. 70 min manat. Deməli, əsas giriş hissəsidir. Burada belə bir balaca xudmani həyət var. Bütün evin ətrafı qabançıq daşla bağlanılıb. Və burada sağ tərəfdə mətbəxdir, mətbəx mebeli yığılıb. Burada da yerləşir bizim sanitar qovşağı, təmiri qaydasındadır. Dəyərli izləyicilərimiz, gördüyünüz bu 3 otaqlı, kubcalı, kürsülü, qoşa daşlı olan evimizin qiyməti 70 min manatdır. Əsas prospektdən cəmi 40-50 metr məsafədədir. Evlə bağlı əlavə edərsə, sual olarsa, evə baxmaq istəsəniz, aşağıda bizim əlaqə nömrəsi qeyd olunacaq. Zəng edib məlumat ala bilərsiniz.